Qarabağda ermənilər hansı şərtlərlə yaşayacaq? Kimlərə birgə yaşayış hüququ veriləcək? Şəxsiyyət vəsiqəsi verilməlidir və yalnız o şəxslər orada yaşamaq hüququ olmalıdır. Distan təhsil uşaqlarda ünsiyyət problemi yaradırmı? Ünsiyyət qurma bacarıqları çox aşağı səviyyədə olur. Valideynlər bu problemi necə həll etməlidir? Valideynlərlə uşaqların arasında ciddi bir bağ olmalıdır. Həftə içi 5 gün ARB TV-də. Yeni günə doğru xəbərlərlə başlayın.